Tələbələrin təcrübəli kadr kimi yetişməsi üçün Dövlət İqtisad Universiteti ilə Bakı Fond Birjası arasında əməkdaşlığa dair müqavilə imzalanıb. Rektor Ədalət Muradov bildirib ki, əməkdaşlıq çərçivəsində professor müəllim heyəti və tələbələr kapital bazarları sahəsində təcrübə mübadiləsi aparacaqlar. Bakı Fond Birjası İdarə Heyətinin sədri Vüqar Namazov isə vurğulayıb ki, birgə elmi tədqiqatların aparılması kapital bazarı sahəsində yüksək ixtisaslı kadrların hazırlanmasına dəstək göstəriləcək. Bununla yanaşı Bakı Fond Birjasının lizinq məsləhət proqramına qoşulmuş şirkətlərin ehtiyaclarına uyğun təlimlər təşkil ediləcək.